Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanması üçün bir sıra şərtlərin yerinə yetirilməsi önəmlidir. Bu xüsusda Azərbaycanın əsas tələbi Ermənistan konstitusiyasında dəyişikliklərdir. Nikol Paşinyan BMT-nin Baş Assambleyasının 79-cu sessiyasında çıxışı zamanı Azərbaycanla sülh prosesinə toxunaraq qeyd edib ki, imzalanacaq saziş Ermənistan Konstitusiya Məhkəməsinə göndəriləcək və əgər ölkənin əsas qanunu ilə uyğunsuzluq yaransa, Ermənistanda konstitusiya dəyişiklikləri zəruri olacaq. Ekspertlər hesab edirlər ki, sülh müqaviləsi konstitusiya dəyişiklikləri edildikdən sonra imzalanmalıdır və burada fikir ayrı-seçkiliyinə, şübhəli məqamlara yer yoxdur. Təcrübə göstərir ki, Ermənistan ötən dövrlərdə də imzaladığı sənədlərdən boyun qaçırıb. Bu səbəbdən Konstitusiya Məhkəməsinin rəyinə ümid edərək konstitusiya dəyişikliklərinin gözləmək absurddur. Azərbaycanın tələbləri kifayət qədər açıqdır. Şəffafdır, konkretdir və bu konstitusiya dəyişiklikləri həm də Atatürk Minsk qrupunun buraxılması çox önəmli prioriteti təşkil edir. Digər tərəfdən, sülh haqqında daha geniş məzmunda danışan Paşinyan özünü sülh tərəfdarı kimi göstərməyə çalışsa da və yaxud dövlət institutlarını, dövlət aparatını burada məsul olduğunu qələmə versə də faktiki olaraq sülhdə maraqlı olan tərəf həm də üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməlidir və eyni zamanda rasional anlamalıdır ki, Ermənistan konstitusiyasında qonşulara ərazi iddiası vardır. Köhnə reallıqlar Ermənistan qanunvericiliyində yer alır və hazırki reallıqlarla uyğun deyil. Necə ki, reallıqlar həm də hüquqi zəmində əks olunmalıdır, o formada da siyasi iradə nümayiş olunub konstitusiya dəyişiklikləri həyata keçirilməlidir. Ekspertlər bildirirlər ki, Paşinyanın BMT-nin 79-cu sessiyasında konstitusiya ilə bağlı dedikləri cəfəngiyatdır. Əslində, Paşinyanın sülh müqaviləsi imzalamaq fikri və niyyəti yoxdur. Bu, sadəcə, belə deyək də, primitiv bir fənddir. Yəni, bununla göstərmək istəyir ki, Ermənistan hazırdır sülhə. Necə olur? Harada görünüb belə yarımçıq müqavilə? Elə bir şey yoxdur axı. Beynəlxalq təcrübədə göstərə bilərmi onu? Beynəlxalq təcrübədə göstərə bilərmi ki, bir ölkə o birisi ölkəyə qarşı konstitusiyasında ərazi iddiası saxlasın. Eyni zamanda da onlar öz aralarında sülh müqaviləsini saxlasınlar. Belə bir şey yoxdur. Bu sadəcə Amerikanın diktəsi ilə ilk növbədə edilir. Ekspertlər vurğulayır ki, ölkəmizə qarşı torpaq iddiası ola-ola Azərbaycan heç vaxt Ermənistanla hər tərəfli sülh müqaviləsi imzalaya bilməz. Nəinki Azərbaycan, heç bir dövlət bu addımı atmaz və Paşinyan bunu yaxşı bilir. Bir halda ki, hər hansı sənəd imzalamaq lazımdır, o zaman bu indiyədək razılaşdırılmış maddələrin paraflandığı bir sənəd, yaxud da Azərbaycanın irəli sürdüyü 5 prinsip əsasında hər hansı bir çərçivə anlaşması imzalana bilər. Ekspertlər hesab edirlər ki, Paşinyan 2-ci Qarabağ müharibəsindən sonra real sülh müqaviləsi imzalamaq niyyətində idi. Buna səbəb isə Ermənistanın blokadadan çıxarılması idi ki, bunun da nəticəsində ölkəsində iqtisadi çiçəklənməyə nail olmaq və özünün ikinci müddətə baş nazir postuna seçilməsinə zəmin hazırlamaq olub. Bir sözlə, Paşinyan yenə öz ampulasındadır və qətiyyən dəyişməyib.